Salam Doğma kanalının əziz tamaşaçıları. Hər vaxtınız xeyir olsun. Xoş gördük sizi Ədəbi Portretlər verilişinin yeni sayında. Hər sayında bir şairimizin yaxud yazısımızın ədəbirsinə və ya həyat yoluna nəzər saldığımız Ədəbi Portretlər verilişinin bu sayında 20-ci əsr Azərbaycan ədəbiyyatının ən görkəmli simalarından biri, tanınmış yazısı, nasir, dramaturg, pedagog və jurnalist kimi fəaliyyət göstərən Süleyman Sani Axundovun həyat və yaradıcılığından danışacaq. Süleyman Sani Axundov 3 oktyabr 1875-ci ildə Şuşa şəhərində anadan olub. O, uşaq yaşlarında atasını itirdiyi üçün dayısı Səfərəli bəy Vəlibəyovun himayəsində böyüyüb. Süleyman Sani Axundov 1885-1894-cü illərdə Qori Müəllimlər Seminariyasında təhsil aldıqdan sonra 3-cü dərəcəli Rus-Tatar məktəbinə müəllim təyin edilib. O, ömrünün sonuna kimi pedagoji fəaliyyətlə məşğul olub, yazısı jurnalist kimi tanınıb. Süleyman Sani Axundov 1906-cı ildə Bakıda çağırılmış Azərbaycan müəllimlərinin birinci qurultayında iştirak edib, 1918-ci ildə Bakıda Sovet hakimiyyəti qurulanda o Azərbaycanda ilk maarif komissarı kimi maarif sahəsində böyük həvəslə çalışıb. Xalq maarifi işində Süleyman Sani'nin xidməti onun ictimai pedagoji fəaliyyətində parlaq və şərəfli bir hadisədir. O, özü tərcümə halında yazır. 1918-ci ildə mən cəlb olunmuş üzv sifəti ilə xalq marifişində işləmişəm. Buradakı əsas işim zəhmət məktəbləri üçün proqram düzəltmək, məktəbləri avadanlıqla təchiz etmək, Bakı şəhəri və rayonlarındakı marifçilərin bütün heyətini siyahiyə alıb yoxlamaqdan ibarət idi. Süleyman Sani Axundov 1920-21-ci illərdə Qarabağ vilayətinin marif şöbəsinin müdiri, 1922-1930-cu illərdə Bakıda məktəb müdiri vəzifələrində çalışıb. 1922-ci ildə Azərbaycan Ədib və Şairlər İttifaqının ilk sədri seçilib. Ədəbi və pedagoji fəaliyyətinə görə 1932-ci ildə ona Əmək Qəhrəmanı adı verilib. 1921-ci ildən 1930-cu ilədək fasiləsiz olaraq Bakı Soveti üzvü, Bakı İcraiyyə Komitəsinin namizədi və Azərbaycan Mərkəzi İcraiyyə Komitəsinin üzvü olub. İkinci il adlı dərs kitabının da müəllifidir. Süleyman Sani'nin yaradıcılığı zəngin və çox cəhətlidir. Mirzə Fətəli Axundov realist ədəbi məktəbi zəminində yetişən Süleyman Sani Axundov ictimai bədii fikir tariximizdə hekayə ustası, görkəmli dramaturg, kino komediyaqraf, məşhur xalq müəllimi, mədəniyyət xadimi kimi də tanınıb, şöhrət qazanıb. Süleyman Sani dramaturgiyamıza Mirzə Fətəli Axundovun məşhur Hacıqara əsərinin təsiri ilə yazdığı Tamahkar komediyası ilə gəlib və onu da vurğulayaq ki, o ədəbiyyatda eyni soyadını daşıyan Mirzə Fətəli Axundovdan fərqlənmək üçün ərəbcə ikinci mənasını verən Sani sözünü özünə təxəllüs götürüb. Süleyman Sani Axundov Tamahkar piyesində o dövrün bir sıra mənfiliklərinə, o cümlədən xəsisliyə, tamahkarlığa, qadın əsarətinə qarşı çıxmış feodal adət ənələrinə nifrət edən İmran, Gülzar, Şərəf xanım kimi müsbət sürətlər yaradaraq yeni nəsli həqiqətə, fədakarlığa sövq etməyə, oxucu və tamaşaçılarda gözəl həyat arzuları oyatmağa çalışıb. Tamahkar sadə, aydın dildə yazılmış realist bir komediyadır. Bu əsərdə müəllif gülüşün müxtəlif təsvir vasitələrindən təbii şəkildə istifadə edir. Oxucu və tamaşaçı burada yazısının real sürətlər arxasında onun müsbət idealını aydın görür. Əsərin
mənfi komik qəhrəmanı Hacı Muraddır. Dramaturgun realizminin qüvvətli cəhətlərindən biri Hacı Muradın yadda qalan səciyyəvi xüsusiyyətlərini, yəni xəsisliyini, tamakarlığını, qorxaqlığını, ikiyüzlülüyünü, hiləgərliyini və s. çirkin sifətlərini onun sözləri ilə hərəkətlərinin vəhdətində, ahəngində əks etdirməsindədir. Yazısı satirik obrazının mənfi, eybəcər sifətlərini nümayiş etdirib, ona gülməklə kifayətlənmir. Əksinə, xəsisin mənfiliyini, mənəvi boşluğunu, gülünçlüyünü onun mənsub olduğu zümrüyə də şamil eləyir. 1906-cı ildə Süleyman Saniyə burjua cəmiyyətini və əxlaqını ifşa eləyən kiçik formalı komediyalarını, Dibdət bəy və Türk Birliyi əsərlərini yazır. O, bu piyeslərdə Düma seçkilərinə Molla Nəsrəddinçilər mövqeyindən baxır. Hər iki komediya ilə Süleyman Saniyə Axundov dramaturgiyamıza ictimai-siyasi mövzu gətirib. Süleyman Saninin bədii yaradıcılığının yeni yüksəliş mərhələsi 1920-ci illərdən başlayır. O, Sovet dövrü Azərbaycan dramaturgiyasında ilk dramın, Laçın yuvası əsərinin müəllifi olduğu kimi inqilabi mövzulu piyeslər, məsələn, Çərxi Fələk, Qaranlıqdan Işığa, realist faciə eşq və intiqam və komediya janrının ilk nümunələri olan Molla Nəsrəddin Bakıda, Şahsənəm və Gülpəri, eyni zamanda Bir Eşqin Nəticəsi, Yeni Həyat və başqa əsərlər məhz elə onun qələminin bəhrəsidir. Süleyman Saniyə Axundovun Azərbaycan dramaturgiyası tarixində novatorluğu ondan ibarətdir ki, o zamanın yeni tələblərini, yeni inqilabi məsələlərini 1921-ci ilin aprelində yazıb qurtardığı Laçın yuvası dramında və bir sıra başqa piyeslərində göstərə bilmişdi. Bu keyfiyyətin Sovet dövrü Azərbaycan ədəbiyyatında ilk nümunəsini məsələ Laçın yuvasında görürük. Yazısı bu əsərində dramaturgiyamıza qəhrəmanlıq pafosu, xalq mənəfəyini hər şeydən üstün tutan Cahangir kimi bir sürək gətirib. Akademik Məmməd Arif Laçın yuvası haqqında yazır ki, bu dram eyni zamanda ədəbiyyatımızın böyük bir qələbəsi idi. Yəni, əsərdə həqiqətən də inqilabi qüvvələrin əks inqilabçılarla apardığı mübarizə barışmaz toqquşmalarda təzahür edir. Mülkədar Əmirəslan Ağa ilə Cahangirin mübarizəsi taban-tabana zidd olan ideyaların çarpışmasıdır. Yeniliklə köhnəliyin, sosialist şuuri ilə bəy mülkədar şuurunun mübarizəsi əsərdə əsas konflikt kimi sakitləşməyən hadisədən hadisəyə gərginləşən situasiyalarda verilir. Belə barışmaz konflikti dramaturgiyamıza gətirməklə Süleyman Saniyə böyük bir sənətkarlıq istedadı nümayiş etdirib. Laçın yuvasında Əmiraslan Ağanın intiharı, Cahangirin ailəsinin başına gələn faciə, Cahangir üçün bir növ nikbin faciə xarakteri daşıyır ki, bu da əsərin mövzusu ilə birbaşa əlaqədar olaraq Süleyman Saninin dramaturgiyamıza gətirdiyi yeni bir keyfiyyət idi. Dramın finalında yeniliyin köhnəliyə qalib gəlməsi əsərə nikbinlik və eyni zamanda qəhrəmanlıq ruhu aşılayır. Eşq və intiqam isə 5 pərdəli realist faciədir. Əsərin mövzusu Bolşevik inqilabından əvvəlki Azərbaycanda insanları fəlakətə salan, vəhşi adət-ənənələrdən, mülkədar və bəylərin törətdiyi qanlı faciələrdən, gənclərin bu müsibətlərdən xilas olmaq cəhdlərindən, onların azad məhəbbətindən, haqsızlığa qarşı mübarizə edənlərin həyatından bəhs eləyir. Əsərdə qanlı adət-ənənələri davam etdirən bəy mülkədar zümrəsinin nümayəndəsi məsələ Şahbaz bəydir. O, pul gücünə Həcər xanımı özünə arvad eləyir. Şahbaz bəy və Həcər xanım xəttində dramaturg feodal burja ailəsindəki ziddiyyətləri olduqca təbii, olduqca real bədii boyalarla qələmə alıb. Həcər xanımın simasında qadının günahsız müqəssir, hüquqsuz kölə vəziyyətini, mənəvi istirablarını, Şahbaz bəyin şəxsində isə pulun çirkin feodal əxlaqının ailəni necə dağıtdığını, necə uçuruma götürdüyünü şahid oluruq. Eşq və intiqam ilhamla yazılmış bir əsərdir. Burada sürətlərin intellektual aləmi, fərdi xüsusiyyətləri əlvan realist boyalarla təsvir olunub və öz xarakteri, ədası, hərəkət və düşüncə tərzi ilə bir-birindən fərqlənən sürətlər yaradılıb. Əsərdəki obrazlar canlı, dolğun və təsirli verilib. Faciə həm də gözəl insani sifətlərin
qabarıq verilməsi baxımından 20-ci illərin dramaturgiyasında yeni bir hadisə idi. Deyirlər ki, eşq və intiqam faciəsi səhv olaraq bir-birini sevən bacı-qardaşın faciəsidir. Ona görə də güya suni uydurma bir hadisədir. Bu, əlbəttə, yanlış, dərindən düşünülməmiş söylənən bir fikirdir. Əsl həqiqəti axtarsaq, bu əsərdə iştirak edən adamların hamısının faciəsi bir yerə toplanaraq ümumi bir faciə, müəyyən bir dövrün, zamanın, məişət tərzinin bir üsul-i idarənin faciəsidir. Məmməd Cəfər, Akademik. Süleyman Sani Axundovun tənqid və təbliğ teatrında tamaşaya qoyulan piyesləri də o dövrün tələblərinə cavab verən əsərlər idi. Çərxi Fələk piyesində dramaturq istismarçı sinifin inqilabi mübarizə ilə devrildiyini simvolik şəkildə əks etdirir. Fəhlə sinifinin bu mübarizədə hegemonluğunu bahadır sürətində göstərməyə çalışır. Yazısının maraqlı piyeslərindən biri də İki Yol əsərdir. Qeyd edək ki, bu əsər 1922-ci ildə qələmə alınıb. Piyesin konflikti yeniliklə köhnəliyin mübarizəsi üzərində qurulub və əsərin qəhrəmanı gənc ziyalı aktyor Məmməddir. O, azad, saf məhəbbətin tərəfdarıdır, eyni zamanda teatrı kəsərli, əhəmiyyətli tərbiyə vasitəsi kimi hesab edir və təbliğ etdiyi bu qayiyyə qarşı duranlarla əzmkarcasına mübarizə aparır. Keçmişdən qalma mənfi adət-ənənələrin tənqidi, yeni əxlaq normalarının köhnə mühafizəkar əxlaqın normalar üzərində qələbəsi, komediyada müsbət sürətlərdən cəsarətlə istifadə etmək meyli Süleyman Sani Axundovun Molla Nəsrəddin Bakıda, Şahsənən və Gülpəri, Bir Eşqin Nəticəsi, Yeni Həyat məsələlərinin ideya bədii xüsusiyyətlərini təşkil edir. Sovet dövrü Azərbaycan dramaturgiyasında bioqrafik formada yazan ilk sənətkar məsələ Süleyman Sani'dir. Onun Molla Nəsrəddin Bakıda məsələsi böyük inqilabçı demokrat Mirzə Cəlilə həsr olunub. Burada o Molla Nəsrəddin sürətini ilk dəfə səhnəyə çıxarır, onun köhnəliyə qarşı çevrilən satirik gülüşünün ictimai məzmununu açır. Cəlil Məmmədquluzadənin bir şəxsiyyət kimi bəzi xarakterik xüsusiyyətlərini göstərir. Şahsənən və Gürpərinin konflikti hüququnu anlayan, ictimai həyata atılmaq istəyən qadınlarla yeniliyə qarşı çıxan köhnə fikirli ərlərin mübarizəsi üzərində qurulub. Komediyanın finalında ərlər öz səhvlərini başa düşüb, arvadları ilə barışır, mədəni həyata qədəm qoyurlar. Bir Eşqin Faciəsi komediyasının konflikti də yeniliklə köhnəliyin mübarizəsi əsasında qurulub. Dramaturq az yaşlı qızla evlənmək istəyən qoca Kərbəlayı Nəbi kimi tüfeylləri gülüş hədəf eləyir. Dramaturqun yeniliyi ondan ibarətdir ki, o feodal əxlaqının güclülüyünü, ölümə məhkumluğunu komik vəziyyətlərdə göstərməklə yanaşı, eyni zamanda yeni insanın qələbəsini də əks etdirir. Ailə və məişətdə yeniliklə köhnəliyin mübarizəsini təbii situasiyalarda, bitkin sujet xəttində göstərən məsələlərindən biri də yeni həyat əsəridir. Dramaturq burada yeniliyi qəbul etməyənləri acı yumorla tənqid edir. Süleyman Sani Axundovun hekayələrində inqilabi nəğmə ruhu tərənnüm üsulu əsasdır. Bunlarda qanadlı bir qəlb çırpınır. Burada bir xatirə, bir işarə və bəzən ildırım kimi yanıb sönən bir işıq verilmişdi. Lakin yeni işıqda biz bir aləmi, böyük gələcək görürük. Mirzəlal Paşayev, professor. Süleyman Sani həm də orijinal nasirdir. Bizə məlum olan ilk hekayələri bunlardır. Qonaqlıq, Kövkə bir hürriyyət və yuxu. Azərbaycan ədəbiyyatında məzmun, forma, üslub etibarilə yeni olan bu klassik əsərləri ədib 1905-ci il inqilabının təsiri ilə yazıb. Süleyman Sani Tutuquşu hekayəsində də aktual məsələyə toxunur. Ədib təxminən bir səhifə həcmində olan bu hekayəsində təqlidçiləri, ana dilinə xor baxanları Tutuquşunun simasında ifşa edir. 20-ci əsr uşaq ədəbiyyatının formalaşmasında, inkişafında Süleyman Sani'nin böyük xidməti var. Ədib, Qorxulu Nağıllar başlığı altında yazdığı Əhməd və Məlikə, Abbas və Gülgəz, Nürəddin, Qaraca qız əsərləri ilə Azərbaycan uşaq ədəbiyyatına forma, məzmun, üslub yenilikləri gətirib. Qaraca qız əsəri ədibin nəsr yaradıcılığının şah əsəridir desə yəqin ki, yanılmarıq. Yazısı Qaraca qızın simasında ədəbiyyatımızda
İlk dəfə olaraq zəhmətkeş ailəsindən olan uşağın bitkin, çox təsirli, parlaq, eyni zamanda tragik, unudulmaz sürətini yaratmış, onda nəcib arzular təcəssüm etdirmişdir. Bu əsərin meydana çıxmasına qədər ki, Azərbaycan uşaq ədəbiyyatında belə bir keyfiyyət müşahidə olunmur. Qaraca qız klasik Avropa və Rus uşaq ədəbiyyatı nümunələri arasında belə özünə məxsus bədii, ictimai, əxlaqi, estetik dəyəri ilə seçilən, fərqlənən sənət nümunələrindən biridir. Qeyd eləyək ki, bu əsərin motivləri əsasında eyni adlı bədii film də lentə alınıb. Bu film geniş tamaşaçı rəğbəti qazanaraq həm nəsr əsəri kimi, həm də ekran əsəri kimi Azərbaycan ədəbiyyatı və incəsənəti tarixində özünə uzun ömürlülük qazanıb. Bir şey olmaz. Yaxşı baxın. Baba. Su. Bilirsiniz, uşağın dodağında yara var. Elə oradan da zəhər onun qanını işləyib. Onu sizin arvadınız eləyib. Doktor, bəyin qızını ölümdən qorxmaq. Sus! Heyvan, sen buna bir bak. İndi derenin bir dilençisini benim kızıma tay tutacak. Ben sana gösteririm. Ben kıza derman yazarım. Yadınızdan çıkmasın. Her iki saatten bir ona bir horek kaşığı içir dersiniz. Kız möhkemdir. Ümidimizi kesmeyek, sağalar. Süleyman Sani Axundovun Qorxulu Nağıllar başlığı altında yazdığı hekayələrdən biri də Əşrəfdir. Bu hekayəni ədib Əşrəf adlı şagirdinə ithaf edib. Hekayənin sujet xəttində balaca Əşrəfin ata-anasından didərgin düşdüyüdən sonra Nikolay İvanoviç adlı bir rus müəlliminin himayəsinə alınmasını göstərən canlı, maraqlı bədii lövhələr müəllifin uşaq psixologiyasına dərindən vaqif olmasını əks etdirən epizodlar oxucunun yaddaşında uzun zaman qalır. Süleyman Sani'nin yazmış olduğu Qan Bulağı,
ümid çırağı, cəhalət qurbanı, nə üçün, təbrik, sona xala, namus, Mr. Grey'in köpəyi, son ümid, iki dost, iki düşmən, gənc maşinistka və qoca yazıcı hekayələri Sovet dövrü Azərbaycan nəsrinin ilk nümunələrindəndir. Sağlam qayəli, eyni zamanda aydın, sadə üslubda əlvan boyalarla yazılan bu hekayələrdə ədib, gənc Sovet nəsrinin ideya estetik tələblərinə cavab verən bir sıra aktual məsələlərə toxunub və onların bədii həllini verməyə çalışıb. Zərərli adət-ənənələrin ifşası, dini xurafatın qalıqlarına qarşı mübarizə, Azərbaycan qadınlarının ictimai həyata atılması, yeniliyin köhnəliyi üzərində qələbəsi bu hekayələrdə qabarıq duyulan məqamlardan biridir. Onun əsərlərindəki obraz və hadisələrin təsvirindəki yığcamlıq, bitkin xarakterlər, hadisələrin təbii inkişafını ustalıqla əks etdirmək, oxucunu düşündürüb müəyyən əxlaqi tərbiyəvi nəticəyə gətirmək, kompozisiyada xalq ədəbiyyatı nümunələrindən məharətlə istifadə etmək, lirik publisist ricətlərə müəyyən yer vermək, sadə, aydın, lakonik dil, məsələ Süleyman Sani Axundov nəsrinin əsas məziyyətlərindəndir. İctimai rəyin klassik saydığı qüdrətli sənətkarlardan olan Süleyman Sani'nin ədəbiyyatımızın inkişafı tarixində böyük xidməti vardır. Süleyman Sani Axundov 29 mart 1939-cu ildə Bakıda vəfat eləyib. Onun əsərləri bugün də bütün oxucular kimi məktəblər tərəfindən də sevilə-sevilə mütaliə edilir. Ədəbi irsinin təravəti, ictimai tərbiyəvi, bədii estetik məzmunu, solmayan bu sevimli yazısının parlaq xatirəsi Azərbaycan xalqının qəlbində bugün də yaşayır və hələ uzun illər də yaşayacaqdır. Belə, əziz ədəbiyyat sevərlər, biz daha bir ədəbi portretlər verilişinin sonuna gəlib çatdıq. Təbii ki, tezliklə yeni bir verilişdə və yeni bir mövzu ilə sizin qarşınızda olacaq. İndi isə hələlik deyib sizdən ayrılırıq. Sağ olun, sağlıqla qalın.